Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Kəlbəcər rayonunun yuxarı ayrım kəndi istiqamətində Azərbaycan Müdafiə Nazirliyinin hərbi yük maşını Azərbaycan postları istiqamətində təchizat yolunu izləyərkən minaya düşüb. Milli Az-Qafqaz İnfo-ya istinadən xəbər verir ki, Azərbaycan hərbçiləri itki verib yaralılar var. Azərbaycan komandanlığı əvvəlcə minanın keçəniki döyüş əməliyyatları zamanı qoyulduğunu güman edib. Lakin Ermənistan Başnazirinin bugünkü rəsmi açıqlaması düşmənin əsl niyyətini ortaya qoyub, ilkin şübhələri təsdiqləyib və Azərbaycana qarşı döyüş əməliyyatlarına hazırlıq planını sübuta yetirib. Erməni təxribatçılarının Azərbaycanın arxa cəbhəsini minalamaq növləri Azərbaycan hərbi komandanlığının ilkin qiymətləndirməsinə görə bir məqsədə döyüş əməliyyatlarının başlanmasına xidmət edib. Erməni tankları məhz bu məqsədlə cəbhə bölgəsinə köçürülüb.